COP29 çərçivəsində Dünya Dinləri Yaşıl Planet uğrunda şüarı altında keçirilən Dünya Dini Liderlərinin Qlobal Bakı Samitinin iştirakçılarının Qarabağa səfəri başlayıb. Nümayəndə heyəti təyyarə ilə Füzuli Beynəlxalq Hava Limanına gəlib. Dikkatə çatdırılıb ki, Qarabağın hava qapısı adlandırılan Füzuli Beynəlxalq Havalimanı ən müasir səviyyədə inşa olunub. Burada görülən bütün işlər beynəlxalq norma və standartlara uyğun şəkildə həyata keçirilib. Qonaqlara işğalçı Ermənistanın 30 il ərzində Füzuli rayonunun ərazisində törətdiyi dağıntılar, vandalizm aktları, həmçinin şəhərin baş planına uyğun olaraq həyata keçirilən və görüləcək işlər barədə də məlumat verilib.